artıq 2 ildir ki, işğaldan azad olunan bütün ərazilərdə quruculuq işləri həyata keçirilir. Baş plan əsasında yeni binaların və digər infrastruktur layihələrin tikintisi göstərir ki, hədəf keçmiş məcburi köçkünlərin tez bir zamanda doğma yurd yuvasına qayıtmasını təmin etməkdir. Zəngilanın Ağalı kəndindən sonra növbəti köç prosesi Laçında reallaşacaq. Laçın şəhəri də daxil olmaqla Sus və Zabux kəndlərinin sakinlərinin o ərazilərdə yaşaması üçün çoxsaylı komponentlər nəzərə alınıb. İlk növbədə təhlükəsizlik tədbirləri görülür. Daha sonra məşğulluğun təmin edilməsi üçün addımlar atılır. Dövlət məcburi köçkünlərin tez bir zamanda öz ərazilərinə qayıtmasında maraqlıdır. Ötən il avqustun sonlarında Laçın Sus və Zabux kəndlərinin boşaldılmasından sonra Laçına səfər edən Azərbaycan prezidenti şəhərdə dövlət bayrağını ucaldarkən hədəflərini açıqladı. Buraya bir neçə qrup göndərmişəm. Bütün deməli yaşayış fondunun təhlili, uçotu aparılacaqdır. Dəymiş ziyan hesablanacaqdır. Eyni zamanda təhirə salınmaz işlərin görülməsi üçün təkliflər hazırlanacaqdır. Tərtib edilmiş baş planı vardır. Bu indi təhlil edilir, əlavələr ediləcəkdir və Laçın şəhərini biz bərpa edəcəyik. Və ümid edirəm ki, birinci qrup Laçınlılar Laçın şəhərinə gələn ilin sonuna qədər qayıda bilərlər. Buna mən ümid edirəm və əlimdən gələni edəcəm ki, biz buna nail olaq, tezliklə Laçın şəhərini bərpa edək və bütövlükdə Laçın rayonu və bütün başqa rayonları biz bərpa edəcək. Laçına köç prosesi ilə bağlı dövlət başçısının verdiyi tapşırıqdan 4 ay ötüb. Bəs bu müddət ərzində hansı işlər görülüb? Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Beynəlxalq Əlaqələr, İnformasiya və Mətbuat Xidməti Departamentinin direktoru İbrahim Mirzəyev reallı açıqlamasında bildirdi ki, proses ilə bağlı işlər davam edir, bir qisminin icrası artıq başa çatıb. Dövlət Komitəsi Respublikanın müxtəlif bölgələrində müvəqqəti məskunlaşmış Laçın şəhəri, həmçinin Zabux və Sus kəndləri sakinləri arasında sorğu keçirib, doğma yurda qayıdacaq ailələrin sayının dəqiqləşdirilməsi, onların sosial vəziyyətinin və məşğulluq imkanlarının qiymətləndirilməsi üçün zəruri tədbirlər görür. Əhali arasında məlumatlandırma, təbliğat işləri aparır. Laçın şəhər, Zabux və Sus kənd sakinlərinin doğma yurda qayıdışı ilə bağlı komitə əməkdaşları tərəfindən keçirilən sorğu başa çatıb, kənd sakinlərinin böyük əksəriyyəti qayıtmaq niyyətində olduqlarını bildiriblər. Sorğu zamanı məcburi köçkünlərin fərdi məlumatları, məşğulluq imkanları öyrənilir. Əldə edilmiş məlumatlar Dövlət Komitəsinin vahid elektron məlumat bazasına daxil edilir. 2023-cü ildə Laçın rayonunun ilk sakinlərinin qayıdışı təmin ediləcək. Laçın şəhərinə 500 ailə, Zabux kəndinə 223, Sus kəndinə isə 73 ailənin qayıdışı həyata keçiriləcək. Onu da qeyd edək ki, köçürülmə mərhələli şəkildə icra ediləcək. İlin sonuna dək öz doğma yurduna qayıdacaq Laçın sakinləri ilə yanaşı bu prosesə Şuşa sakinləri də qoşulacaq. Çünki şəhərdə 23 binadan ibarət yaşayış kompleksinin tikintisi sürətlə gedir. Bax belə, biz təcavüzə məruz qalan ölkədən qrup yaradan, ərazi bütövlüyünü bərpa edən ölkəyə çevrildik. Elə ümumili lider Heydər Əliyev də Azərbaycanı bu cür görmək istəyirdi. Laçınlılar alimlərdilər, şairlərdilər, ziyalılardılar. Nə qədər Laçından Azərbaycanın görkəmli həm elm, həm mədəniyyət xadimləri, həm dövlət xadimləri çıxdı. Laçın rayonu bu baxımdan həm təbiətinə görə, həm insanlarına görə Azərbaycanın ən dəyərli köçələrindən biridir. Şaham üçün əzizdir. Amma tək Şuşa yox, Laçın dağları da belə əzizdir. Heç vaxt biz Laçınsız yaşaya bilmərik. Ağdam kimi gözəl bir şəhər, Füzuli, Cəbrayil, Zəngilan, Qubadlı, Kəlbəcərin o bulaqları, Kəlbəcərin o isti susu, biz onlarsız yaşaya bilmərik, təsəvvür edə bilmərik.